Salam dəyər izləyicilər. Bu videoda sizlərə güvənliyyətin Test Bankındakı sözlərin düzgün yazılışı, arfoqrafiya testlərini izah edəcəm. 1-ci suala keçə bilərik. Yanaşı verilmiş sözlərdən birinin yazılışı səhvdir, soruşur. E, A variantında verilmiş sözlərin hər ikisi doğrudur. Bayaz, şeir dəftərcəsi və bəyaz isə ağ mənasındadır. B variantındakı sözlərində hər ikisi doğrudur. Səbki şəkil, tərz mənasındadır. və səbki isə dərinin üzərində olan səbşik mənasındadır. və yazılışları doğrudur. Hərəkət skyunetin əksidir və yazılışı doğrudur. Hərəkət isə ə, ictimai fəaliyyət bunu da yazılışı doğrudur. Nəqah sözü də e, doğru yazılıbdır və mənası baxış deməkdir. Və nikah isə kəbin izdivaç mənasındadır. Və bu sözün yazılışı yadınızdan çıxırsa, burdakı k-n, burdakı k yadınıza qalsın. Çünki nigə baxış deməkdir. Nəsə sözü də dilimizdə var, ancaq burada yanlış olan nəsridir ki, Bu söz nəsr yox bu formada yazılır. Bu baxımdan da e, cavabımız E olacaqdır. 135-də hansı sözün yazılışı düzgündür deyir. Eee burada A variantı səfdi, torpaq yox. Torpaq şəklində olmalıdır. Lay, lahya yox, layhə. və burada doğru olan kirpikdir. Necə var? Elə də burada doğru yazılıbdır. Burada soyqırım sözü yanlış yazılıbdır ki, bu bu formada yazılmalı idi. Burdayda məşhur şəklində olmalı idi ki, 2 samitin yerləri yanlış verilmişdir və növbəti suala keçərək səhv yazılmış sözü bu dəfə müəyyən edirik. Və burada bircə A variantı yanlış yazılıb ki, və bu da y samiti olmadan işlənməlidir, yəni kainat şəklində. Digərlərinin hər biri doğru yazılıbdır deyə ona görə də eee tək yeganə variantımız A olacaqdır. Hansı sözlərin yazılışı düzgündür? Burada soruşur. Hisli pasta sözü doğru yazılıbdır, ancaq kino aparat sözü bitişik yazılmalı idi. Dərslə yazıldığına görə yanlışdır. Nikbinlik sözündə isə burada nik yox, lik şəklində olmalı idi. Yəni nik binlik formasında yazılmalı idi. Məşhurlaşmaq sözündə bir yanlışlıq yoxdur deyə doğrudur və əziyyətlə sözündə isə 2 y həmçinin nən yox əziyyətlə olmalı idi deyə bu da yanlışdır. Və yanlışlarımız hansılardır? 2 3 5. O da C variantında. Növbəti suala keç살arıq. Cümlələrin birində fərqləndirilmiş sözün bucür yazılması həm doğru, həm də yanlış qəbul edilə bilər. Burada birbaşa varianta baxacam. Burda variantımız B variantıdır. Çünki burdakı coşqun sözsünü həm xüsusi ad kimi, yəni qarışıq fikirlərin içində coşqun, yəni şəxs, adam dənizə səyr edirdi. Bu baxımdan adam aldı olanda C-nin böyük yazılmalıdı və bunu doğru hesab edə bilərik. Bir də bunu e, nizə düşünə bilərik. Coşqun dənizə Yəni bunu sifət kimi düşünə bilərik ki, bu zamanda cının əböy e, ilə yazılması yanlış olacaqdı. A variantında da mehriban gülüşünü gizlədə bilmirdi ki, mehriban xüsusi ad kimi də düşünə bilərik, həmçinin mehriban gülüşünü necə gülüşünü sifət kimi də düşünə bilərik. Ancaq burada B variantından fərqli olaraq A variantındakı mehriban sözü cümlənin əvvəlində gəldiyinə görə istəndən halda böyüklə yazılmalıdır deyə bunu həm doğru həm də yanlış qəbul edə bilirik. Ancaq burdakı coşqun sözü isə cümlənin ortasındadır. Və ya xuddakı məsələn deyək ki burdakı arzu sözü arzuya çatmağa çox az qalmışdı. Bunu da hər ikidə halda düşünə bilərik, ancaq e, bu da cümlənin lap əvvəlində gəlibdi və bu da istənilən halda böyüklə yazılacaq idi. Səf yazılmış sözü müəyyən edin deyir bizdən. E, Burdakı səf olan bircə e variantıdır, çünki bu da bitişik yazılmalı idi. Bu sözünün ayrı yazılması yanlıştır. Növbəti 140-cı sualda sözlərin yazılışı ilə deyilişi fərqlənib-fərqlənməməsi baxımından uyğunluğunu müəyyən edin. İnamdan sözü inamdan şəklində tələffüz olunur. Səbəbi ondan ibarətdir ki, m-dən sonra gələn çıxışlı xal n-n şəklində tələffüz olunur və bu fərqlənir deyə bunun oxu işarəsi burda bura çəkirik çaydan sözü necə var, elə də tələffüz olunur. Ona görə də bunun xəttini burdan bura çəkirik. Tanımağa sözü də olduğu kimi tələffüz olunur. Ancaq sonu açıq saitdən bitən söz, ənənə sözü var ki, və buna yönlü hal şəkildə artıranda e, açıq sait qapalıyə çevriləcək. Və ona görə də bu fərqlənir deyə bunun işarəsi ilə bu tərəfə çəkəcək. Və beləliklə burdakı ox işarəsi tam da A variantında olan formada olduğuna görə sualımızın cavabı olacaqdır. Hökümü tamamlamaq üçün nöqtələrin yerinə yazıla bilən sözü müəyyən edin. Sözün son samitinə samitlə başlayan şəkilçi artırdıqda olduğu kimi, saitlə başlayan şəkilçi artırdıqda isə ğ ilə yazılır. Və təbii ki bu ə sonu qınan bitən milli mənşəli sözlərdən gedir, yəni dilimizə məxsus sözlərdən gedir və bu da verilmiş sözlərin içərisində yalnız tapşırıq sözüdür. Layiq, əxlaq, mantiq, biov alıma mənşəli sözlərdir ki, bunlarda qı q əvəzlənməsi heç vaxt baş verməz. Sözlərdən biri e, səhv yazılmışdır deyir. Ümid sözünün yazılışı yanlışdır. Bu söz ü mit şəklində yazılacaqdır. Yəni burdakı kimi ü yox, i ilə yazılmalı idi. Ona görə də yanlış variant A variantı olacaqdır. 144-cü suala baxırıq. Hans sözün yazılışı düzgündür? Eee 144-cü sualda A variantı yanlıştır. Burada söz bu şəkildə yazılmalı idi. Bu da yanlıştır. Bu ağzuka formasında yazılmalıdır. Bu da yanlıştır. Tələffüz sözündən olduğu üçün tələffat olmalıdır. Bu da yanlıştır. Diskinmə yox, dik sinməy. Bu formada olmalı idi. Bu da yanlıştır. Cəhalət sözünün yazılışısa doğrudur, verilidiyi şəkildədir. Hansı sözün tələffüsü düzgündür, yazılışı səhv verilmişdir deyir. Qayın ana sözü bu şəkildə yaz, tələffüs olunsa da, ancaq bunun yazılışı qayın ana formasında olmalıdır. Ona görə də cavabımız verilən tələb A-da ödənilir. Arfoqrafik cəhtdən səhv yazılmış sözü müəyyən edin deyir. E, Sef yazılmış söz C variantındadır. Çünkü terbiye, tövsiyet tipli sözlerde iki yi olmaz. Bir yına yazılır bu sözler ve bir yına da telaffuz olunur. Tövsiyye bu formada olmalıydı. Bu zamanda burada 147'de de düzgünleri soruşur. Az önce de qeyd etdim ki burada terbiye formasında yazılmalıdır. Burada 2 yıl verilmesi yanlıştı. Eyni qaydalan təsviyədə 2 y olmaz. Doğru yazılış burdadır. Və ehtiyat sözündə də 1 y olmalıdır. Fəxriyyə sözündə isə əksinə 2 y olmalıdır. Və bu da yanlıştır. Cərrahiyyə isə necə var? Elə də burada göstərildiyi kimi yazılmalıdır və ona görə də doğrudur. Səhv yazılmış sözü istəyirik bizdən. Burada yanlış yazılan A variantıdır. Bu ornament şəklində yazılmalıdır. Səhv olanı soruşur bu zaman və burada da səhv olan D variantındakı sözdür. Bu əhilləşdirmək yox, əhlilləşdirməkdir. Doğru yazılış əsrində bu formadadır. Səf olanı soruşur və burada ilk 4 variantdakılar doğru olsa da E variantdakı yanlıştır. Əkiz yox, əkiz yazılmalıdır. Növbəti suala keç살ırıq. Səf olanı soruşur. Burada Hüsn xət yazıb, ancaq bu sözün düzgün yazılışı ünsün xət olmalıdır. Ona görə də yanlış variant A olacaqdır. Yenə səhv olanı soruşur və bu sözdə cavab bu olacaqdır. Öncəki testlərin birində demişdik ki, cərrahiyyə sözündə 2 r həmçinin də 2 e olmalıdır. Buna görə də cavabımız D-dir ə e, nöqtələrin yerinə hansı hərflər yazılmalıdır? Bu söz xariquladə yazılır. Yəni birinci i və bu birisi də fakültə şəklində yazılmalıdır. Və bu variant da d variantındadır. Eee yenə yazılışı səhv olan sözü istəyir bizdən və bu da nahiyə sözüdür ki, bu sözdə nahiyə şəklində yazılmalıdır və fikir verdiyiniz kimi Burda 2 yazılıb 2-nin yanında yazılması yanlışdır. Hansı mürəkkəb sözün yazılışı səhvdir? Bu təbii ki B variantındakı olan sözdür. Yaxın mənalı sözlər devs ilə yazılmalıdır. Yəni dava-dərman dava devs dərman formasında yazılmalı idi. <coughs> ya 156-cı sualda yanaş verilmiş sözlərdən birinin yazılışı səhvdir, deyil. E, 1-ci testdə də göstərmişdik ki, həm dilimizə səbqi kinan olan, həm də kinan olan söz var. Bu baxımdan A variantı doğrudur. 50-lik sözdə var, 50 sayının üstünə lik artırılmış. Əlil, əlillik, yəni qüsurlu mənasında olan da var. Ə e, dilimizə niskil sözü olsa da, ancaq niskil sözü olmadığına görə bu cavab bu olacaqdır. Sürfə də var, süfrə də var. E, bu da doğrudur, sürfə. Eee kepeneklərin və yaxud da ki bəzi həşəratların ilkin formasıdır. Süfrə isə eee stolun üzərinə sərilən e, parçadır. Bu da doğrudur. Niqahdakı 1-ci sualda izah etmişdik həmsinə nikah sözünü. Ona görə də cavabımız eləcə olacaqdır. Nöqtələrin yanına hansı hərflər yazılmalıdır? Burda ünsiyyət i olmalıdır. Eee, burda əsrində həm q həm g ola bilər. Və növbəti sinə baxırıq. Çil çıraq ə və belə variantımız i ilə başlayıb i ilə bitən yeganə variant. Bu olduğu üçün artıq ikincisinin g olan variantını qəbul etməyəcəyik. Burada yeganə cavabımız d olacaqdır. Verilmiş sözlərdə də iki samitin buraxıldığını nəzərə alaraq nöqtələrin yerinə yazıla biləcək hərfləri arıcılıqla müəyyən edin deyir. Bu məşhur formasına yazılmalıdır. Bu da kirpik sözünün şəklində yazılmalıdır. Ona görə də cavabımız ardıcıl olaraq necə olmalıdır? 1-ci ş gəldiyi üçün 4, ondan sonra eee 2 gəldiyi üçün, yəni h hərfi gəldiyi üçün 2, e, r gəldiyi üçün 1 və sonda p-ni yazdığımız üçün 3 yazmalıyıq. 4 2 1 3 Səhv yazılmış sözləri müəyyən edəcəyik və burada pilləkan yazıb bu a yox e olmalıdır deyə 1-1. Bir. Bitkin yazılıb, kinan yox kinan olmalıdır yazılış, ona görə 1-2. Mail doğru yazılıbdır. Bu isə e, tərsə yazılıb, yəni tərsə necə? Məhsəkə yox məzhəkə olmalı idi. Demək ki, 4 də yanlışdır müşkül və paraqraf sözlərdə doğru olduğu üçün cavabımız 1 2 4 olacaqdır. Hansı sözlə nöqtələrin yerinə i hərfi yazılmalıdır? Bu meridyan olacaqdır. Deməli 1 1. Bir. Burada isə nüfuz olacaqdır. Nüfuz ü olduğuna görə 2-ni çıxırıq. Burada müdirdi. Demək ki 3-ü də qeyd eləməliyik. Burda zəncəfildi, ə olduğu üçün bunu da çıxırıq. Bu memoardır, e olduğu üçün bunu da çıxırıq. Və bu da labirintdir. Labirint olduğuna görə biri də alt olacaqdır. Hansı sözləri verilən formada sətirdən sətirə keçmək olmaz? Gördüyünüz kimi bu söz açıq rəkli mürəkkəb sözdür və e, birinci hissədə İkinci sözün, ürəkli sözünün bir hərfi burada verilibdir deyə bu yanlışdır. Mürəkkəb sözlərin tərkib hissələrini ayrı-ayrı bölmək lazımdır deyə birinci ikini götürürük. Eyni qayda bu kiloqram sözündə də var. Kilo və qram sözü mürəkkəb sözdür. E, qramı bütöv və kilo nu başqa-başqa bölməli idi deyə bu da yanlışdır. Və bir saiti cətrin başında saxlaya bilmərik deyə bu da 162-ci suala keçəcəyik. Düzgün yazılmış sözləri müəyyən edin deyil. Burada düzgün yazılmış sözlər e, 1 4 5 olacaqdır. E, bu iki söz isə yanlıştır. Səbəbi bundan ibarətdir ki, humanist yox, humanist y yox, əcayib formasında yazılmalı idi. Buna görə də bu iki variantı çıxırıq. Cavab 1 4 5 qalır. 163-də hansız sözlərin yazılışı səhvdir deyir. Black note yox, block note bir reportaj düzgün yazılıb, tələb yox. Bu tələb sözündən də deyə ə olmalı idi. Tələbat. Ə e, 4 doğru yazılıbdır. Və yəni layihə sözü bu formada yazılır. Nəzəriyyə də bu formada doğru olduğu üçün ə e, cavabımız 1 3 olacaqdır. Verilən sözlərdən hansı düzgün yazılmamışdır? Burada 1 2-dir çünki burada müflis şəklində yazılmalıdır. Və burada 2 dənə e olmalıdır. Ona görə də e, bu söz səf yazılıbdır və beləliklə cavabımız 2 3 olacaqdır. Hansı cümlələrdə səf yazılmış söz işlənmişdir? 1 Bir 1-dir. Niyə? Hədəfi olmayan yox olmayan olmalı idi. Eee, sonra 2-də yanlışlıq yoxdur ə e, 3 də var. Burdakı yanlışlıq ğ ilə yazılıb, ğ yox, q ilə normal idi. E, ə 4-də yoxdu və 5-də var. Bu da istedadlı şəkildə olmalı idi. Yoxluq istedadlı. Ona görə cavab 1 3 5. Verilmiş sözlərə görə hərfləri uyğunlaşdır deyir. Ə e, burada dilimizdə eski söz də var köhnə mənasında. Bir də əski var, parça mənasında. Və bu baxımdan biz birə nə yazmalıyıq? Həm 2-yə, həm, həm də B. 2-yə baxırıq. Dilimizdə kompaniya sözü də var. Eee və bu şirkət sözündür. Kompaniya da sözü var. Ona görə C-ni bura yazaq həm də dilimizə kampaniya sözü var. Eee, kampaniya da tədbirlər seçicəsi deyək. Ona görə də bu da doğrudur deyə 2-yə də yazmalıyıq. 3-cü suala keçsə aldıq. Bu sözü bülleten şəklində yazır deyə 3-ə də yazmalıyıq yeni. 1-ə AB, 2-yə CD, 3-ə Y. Sora nöqtələrin yerinə uyğun gələn hərfləri müəyyən edirik yenə. Bu sözdə, eee, şaiyyə sözü yazılır, i olmalıdır. Ona görə birə nə yazırıq? C-ni. Nahiyə sözünü e, öncəki testlərdə izah etmişdik. Demişdik ki, ilə bu formada yazılır. Yəni yığsız bir dəna yılan yazılır. Ona görə daha bura heç binə əlavə eləməyəcək. Ona görə cavab 2B-dir və bu sözdə o dekolun yazılır. Ona görə də üççə də a-nı yazırıq. Güvənli həyatın Testbankında arfoqrafiya ilə bağlı suallar bu qədər idi, dəyərli izləyicilər, diqqətinizə görə təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənəcəyik.